Xalq artisti Sabir Ələsgərov vəfat edib. Bildirir ki, mərhumun yaxınlarından patrul aza verilən məlumata görə, ASTV-nin məşhur diktoru Ələsgərov Sabir Məmməd oğlu 83 yaşında dünyasını dəyişib. Mərhumun ailəsinə dərin hüzünlə başsağlığı veririk və mərhuma Allahdan rəhmət diləyirik. Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Başnaziri və Rusiya Federasiyasının Prezidentinin imzaladığı üçtərəfli bəyanata əsasən noyabrın 20-sində Ağdam rayonuna daxil olan Azərbaycan ordusunun bölmələri ərazidə bir sıra tədbirləri həyata keçirib. Müdafiə Nazirliyindən publikə aza erilən məlumata görə, qoşunlarımızın bu istiqamətdə təhlükəsiz hərəkətinin təmin edilməsi məqsədilə ərazilər gecə saatlarında minalardan təmizlənib. Mühəndis istihkam işləri başa çatdırılıb, hərəkət marşrutu üzrə yollar istifadəyə hazır vəziyyətə gətirilib. Hazırda bölmələrimizin şəxsi heyəti, vəzirlikli texnikasının ərazidə dislokasiya olunması üçün zəruri tədbirlər icra olunur. İşğaldan azad olunan Ağdam rayonu tamamilə Azərbaycan ordusunun nəzarəti altına keçib. Ağdam şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı ucaldılıb, dövlət himni səsləndirilib və Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevə məruzə olunub. Ağdam şəhərindəki Cümə məscidi və ərazisi hərbiçilərimiz tərəfindən təmizlənib, məsciddə azan oxunub və cümə namazı qılınıb. Cənab Ali Baş Komandan, Ağdam rayonu işğaldan azad olundu. Azərbaycan bayrağı Ağdam şəhərində dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Cənab Ali Baş Komandan. Qarabağ Azərbaycandır. On noyabrda imzalanan üçtərəfli razılaşmaya əsasən ermənilər keçmiş Əsgəran rayonunun Şelli kəndini də boşaltmağa başlayıblar. Oxu24.com xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Bundan başqa Azərbaycana təhvil verilən kəndlər arasında Əsgəranın Xaçındərbətli kəndi də var. Məlumatda keçmiş Əsgəran rayonunun daha bir neçə kəndinin isə Azərbaycan ordusu tərəfindən azad edildiyi xatırladılıb. Qeyd edək ki, Azərbaycanda Əsgəran inzibati rayonu ləğv edilib və onun kəndləri Xocalı rayonuna birləşdirilib. Bir neçə kənd isə Ağdam rayonuna daxil edilib. Erməniləri təhvil verməyə hazırlaşdığı Şelli və Xaçındərbətli kəndləri Ağdam rayonuna aiddir. Azərbaycan ordusu isə Xocalı rayonunun dəmirçilər, Çanaqçı, Mədətkənd, Sığnaq, Şuakənd, Muxtar, Daşaltı kəndlərini 9 noyabr 2020-ci ildə işğaldan azad edib.
Türkiyəli müşahidəçilər bir neçə gün ərzində Azərbaycana göndəriləcək. Oxu24.com xəbər verir ki, bu barədə TRT Haber diplomatik mənbələrə istinadən məlumat yayıb. Bundan dərhal sonra Türkiyəli müşahidəçilər monitoring mərkəzi üçün Azərbaycana gələcək. Yerini Azərbaycanın müəyyən edəcəyi ortaq monitoring mərkəzi ən müasir texnologiyalarla təchiz olunacaq. Allah Türkü qorusun. Əməkdar artist Rəşid Səməndər 45 yaşında bugün dünyasını dəyişib. Big As Sputnik Azərbaycana istinadən xəbər verir ki, Rəşid Səməndərin intihar edib. Məlumata görə o, paytaxtın Binəqədi rayonunda Mir Cəlal küçəsi bina 123 ünvanında özünü çox mərtəbəli binadan atıb. Qeyd edək ki, Rəşid Səməndər 5 mart 1975-ci ildə anadan olub. Rəşid Rzayev mərhum karife sənətkarımız Səməndər Rzayevin oğludur. Allah rəhmət eləsin. Keçmiş Ağdərə rayonunun daha 7 kəndi Azərbaycanın nəzarətinə qaytarılacaq. Publiki Az Axar Az istinadla xəbər verir ki, bu məlumatı Qarabağın Vahid İnformasiya Mərkəzi yayıb. Məlumata görə bu kəndlər Yeni Maraxa, Nur Ağistan, Nur Seysulan, Papravən, Nur Akəcür, Oftaşın və Nur Cıraberddir. Kəndlərin Qarabağ bəyanatının şərtlərinə əsasən veriləcəyi bildirilib. Erməni tərəfi bu kəndlərin yeni bölgəyə əsasən Ağdərə yox, Ağdam rayonunun ərazisində yerləşdiyini rəsmən bəyan edib. Qeyd edək ki, kəndlərin adı dəyişdirilmiş və eybəcərləşdirilmiş şəkildə təqdim edilib. Xatırladaq ki, Azərbaycan Milli Məclisi Ağdərə inzibati rayonunu ləğv edib. Rayonun bəzi kəndləri Ağdama, bəziləri Tərtərə, bir hissəsi isə Kəlbəcərə verilib.